aparatın üzərində 15 dəqiqə qalsan, bütün bədəndə qanın bax bu suda gördüyün kimi işləməyə başlayacaq. Təpədən dırnağa bütün bədənə qan dövranını sürətləndirir. Yaxından çəkin zəhmət olmazsa suyu necə hərəkətə gətirdiyini, həmçinin qolbaqları necə hərəkətə gətirdiyini bir dənə özünüz baxın. Baxın dostlar. Yaxından çəkirsiniz. Qolbağı necə hərəkətə gətirir, suyu necə hərəkətə gətirirsə, sənin də bədəndəki qan dövranını, baxın, belə sürətləndirərək təpədən dırnağa bədənə qan dövranı sürətləndirir və bir çox xəstəliklərin yaramasının qarşısını alır. Prostatda, babasildə, sümük oynaq, xronik ağrıların qarşısını almaqda effektlidir. İnsult, infarkt gətirən insanlar olur, bir tərəfi bəzən işləmir, hərəkət məhdudluğu yaranır, hissiyatı itir həmin insanların bədənlərində. Bu aparatın üzərində 15 dəqiqə gün ərzində səhər axşam dayanmaqla sizdə fizioterapiyanın özündə əks etdirəcək və yenidən hissiyat yaranmağa başlayacaq. Çünki həmin nahiyədə yenidən qan dövranını bərpa eləməyə başlayır. Bir çox xəstəliklərdə, prostatda, babasildə effektlidir. Üzərində 15 dəqiqə dayanmağın 5 kilometr qaçışa bərabərdir. Heç bir radiasiya və şüalanma buraxmayan F aparatıdır. Və bu GETS aparatı, belə deyək də, fizioterapevti, iqloterapiyanı, refleksoterapiyanı özündə birləşdirən bir aparatdır. Hal-hazırda xüsusi endirimdədir və burada gördüyünüz bu çıxıntılar ayaq altında olan sinir nöqtələrə təsir göstərir. Həm prostatda, həm babasil düyünlərin əridilməsində möhtəşəm effekt verir. Özünüz istifadə edib faydasını görəcəksiniz. Almayanlar, hal-hazırda endirimdən yararlanmaq istəyənlər varsa WhatsApp nömrəmiz aktivdir.